İlk növbədə qələbə qazandıq, bütün komanda yoldaşlarımı təbrik edirəm. Amma bu tip oyunlarda əsas nəticə deyil, əsas belə bizim kimi çempionatda şans almayan oyunculara şansdır belə oyunlar. Sağ olsun məşqçilər şans verdilər, yoxladılar. Ümid edirəm ki, mənə etdikləri etimadı doğruldu. Çox çətindir, yorğunçuluq var. Ona baxmayaraq, yəni əziyyət çəkdik həqiqətən. Yaxşı bir oyun keçdi. Yəni əziyyət çəkdik, qələbə qazandı. Bu yəni sevindirici bir haldır. Yəni belə oyun çox ağır idi həqiqətən.